fikirləri bizim dostumuz, əzizimiz Səxavət Nəzərov bugün məclisimizdə təklif buyurub. Biz də onun şərəfinə bir 5-10 dəqiqə sizlərin vaxtını alacaq. Sonra inşallah qardaşımızı dəvət edəcəyik. Sevgili canan vətəndir. Arfalanın sevgili canan vətəndir. Həm namusun qeyrət vicdan vətəndir. Sən insan deyil əsna, insan olan həm cismdə can vətəndir. Ölürəm ay canım, ana yurdun hər daşına bələdəm. Bulaq var mı bulağına bənziyən? İnanmıram, inanmıram, yad ocağı yüz ola tək anamın qucağına bənziyən. Gülə bilməz nəsillərin üzünə, ulu yurdun astarın nə, üzün nə? Düz gəzirəm Qarabağın düzünə, dağ gəzirəm Şah dağına bənziyən. Zəlimxan sözlərin söylədi mətin, gəlişi xoş, ayrılığı çox çətin. Nə həddi var əfsanəvi cənnətin, nə həddi var əfsanəvi cənnətin Azərbaycan torpağına bənziyən. Ana yurdun hər daşına bələdəm, ocaq var mı ocağına bənziyə? Sağ ol, ay orman. Min dərdə yedir çar olsa, evlad vətəndir, aman, aman. Min dərdə bu dünyada gərək şöhrətə vurğun ol, o balam qurban uymaya sana da gərək. Hərkəsin köylün alır, qəlbini şad eyləyəsən, sadəlik bir yaraşıda olasan yansan da gərək. Bəxtiyar olsa sənə azmayasan yollarını, hər dənəyə göz
keçmişini bir salasan yada gələk hərdən öz keçmişini bir salasan yada gələk sağ olay görürsən hə Ay
gəlib yığılmır yollardan fikrim xəyalım görəm bu çöllərdə kimin var mənim sazda kərəmiyə qoşulan səsim kamanda inləyən sinim var mənim kəsilib qafımdan gedib gələnim yox mətləb qananım qədir bilənim dumanlar içində yorğun köhlənim tufanlar içində gəmim var mənim Hüseyin nə oldu göncə niyyətin toxundu daşlara ilk məhəbbətin ay əllər özgəni güldürən sözüm söhbətim özümü ağladın ay qərim gəmim var mənim qaytayım ey aşk havası çana da günlüm qaytayan aşk havası çana da günlüm əqlim yey başımla alana günlüm ömürdəyəm saymıram qalalı günləri ömürdəyəm saymıram qalalı günləri odunayay yazdığım ən günləm samayı yaralı yaralı Çöller kuşu pervaz
Çok sağ olun. Çok sağ olun.